Elminin düşmənə nifrəti, vətənə sevgisi onu 2-ci Qarabağ müharibəsinə göndərdi. Sevərək döyüşlərə qatılan tərtərli gənc adını qəhrəmanlıq tarixinə yazdı. Arzularını qəlbinə sığdıran Elminin ən böyük arzusu vətən idi. Elə vətəni üçün də canını fəda etdi. İndi isə valideynlərinin, bütün insanların fəxri ant yerinə çevrilib. Bacıları yox idi, həmişə boynum qucaqlayıb deyirdim, amma inşallah olar. İnşallah olar, gəlin sən də olar, ləzzətdir. Ana bala olarsınız. Amma alınmadı, olmadı, qurban olun Allah. Teci nə torpaq, torpaq qismət oldu. Amma fəxrlə, fəxrlə, baş ucalığı ilə getdi balam. Baş ucalığı ilə. Gözəl atsan qoydu, getdi. Tərtər rayonunun Kəngərli kənd sakini Elmin Quluzadə sentyabrın 21-də könüllü olaraq döyüşə yollanıb. Cəbhənin Ağdam və Tərtər rayonları istiqamətlərində gedən ağır döyüşlərdə iştirak edib. Suqovşan kəndi istiqamətində gedən döyüşlərdə düşmənin müdafiə xəttini yarıb, istehkamlarını məhv edib və ağır zərbələri indirib. Dedim, biz gedirik, bizim kəndin başından keçirdilər həmin gün. O istiqamətdən keçirib, Suqovşanı keçirib, döyüşə girdilər. Zəhv vurdu, dedi ki, qaqa, arxada olsunmuşam. İşığı yandırırım, mən gördüm, yani gördüm ki, sanki kövrət danışırdı. Dedim, dedim, nə oldu ki? Dedi, heç nə, özünüzə yaxşı baxın, atamla da müqayət ol. Yəni, evi tapşırırdı da sanki mənə, ürəyinə damışdı ki, şəhərdə olacaq həmin gün. Elmin Quluzadə öz adını vətən müharibəsi tarixinə silinməyəcək hərflərlə yazdı. Şəhidimiz doğulub boya başa çatdığı Tərtər rayonunda dəfn edilib.